Hər kəsə salam. Ən son xəbərləri izləmək üçün kanala abunə olmağı və bildirişləri aktiv etmək üçün zilə basmağı unutmayın. Xəbərlərdən hamı xəbərdar olsun. Martın 11-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında gün ərzində arabir yağış yağacağı gözlənilir. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında gecə 3-5, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə sütunundan 758 mm civə sütununa enəcək. Nisbi rütubət 75-85% təşkil edəcək. Azərbaycanın şimal və qərb rayonlarında arabir yağış, bəzi yerlərdə sulu qar-qar yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı gözlənilir. Arabir duman olacaq, qərb küləyi əsəcək, gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 2-5, gündüz 5-8 dərəcə isti, dağlarda gecə 3-8, gündüz 0-3 dərəcə şaxta olacaq. Tibbi meteoroloji proqnozu əsasən Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü və rütubətli hava şəraiti gözlənilir ki, bu da meteo əsas insanlar üçün nisbətən əlverişlidir. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər.